Rehabilitasiya sahəsinə yeni Avropa təcrübəsini gətirməyə çalışırıq. Bizim rehabilitasiya modeli üzrə əməkdaşlıq memorandumu imzalanıb. Bunu 2018-2023 sosial islahatlar və əldə olunan nailiyyətlər mövzusunda keçirilən mətbuat konfransında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov dedi. Cənab Prezidentin də xüsusi önəm verdiyi müasir protezlə təchiz olunmadır. Burada da vətəndaşlarımızın sayı 400-dən artıqdır. Bu istiqamətdə biz daha çox Almaniyadan olan və İslandiyadan olan mütəxəssislərlə biz çalışırıq və müəyyən protezlər, hətta rehabilitasiya vasitələri biz onları ölkəmizdə istehsalına və belə deyək, yığılmasına nail olmuşuq. Anar Kərimov vurğuladı ki, yaxın aylarda Şamaxıda psixonevroloji sosial xidmət müəssisəsi, Şəmkirdə uşaq rehabilitasiya mərkəzi açılacaq, Ağcabədi və Qubada da uşaq rehabilitasiya mərkəzinin tikintisinə başlanılacaq. Qeyd edək ki, 2018-ci ildən sonrakı dövrdə Nazirliyin 12 rehabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib.